Pandemiya mövzusu hələ də aktualdır. Ona görə də bu dəfə karantin və ya sərt karantin rejiminin elektron ticarətə təsirini təhlil edəcəyik. Ölkədə sərt karantin rejiminin tətbiqi zamanı ilk qapananlar arasında qeyri-ərzaq subyektləri oldu. Təbii ki, rejimin tətbiqindən öncə düzgün biznes strategiya quran və mövcud olan satış platformalarından istifadə edən mağazalar heç bir problemlə üzləşmədilər. Əksinə, satışların həcmini artırdılar və pulsuz PR olundular. Lakin indiyənə qədər mövcud elektron platformalardan istifadə etməyən satış subyektləri ciddi problemlə üzləşdilər və öz biznes strategiyalarına yenidən baxmalı oldular. Azərbaycanda qeyri-ərzaq mallarının, əsasən də geyim mallarının ən çox satılan elektron platforması sosial şəbəkələrdir. Daha dəqiq desən, Instagram şəbəkəsidir. Ancaq burada da hər şey bir o qədər də ideal deyil. Məsələn, hər hansı bir geyim dükkanı Instagram sosial şəbəkəsində səhifə açır. Həmin səhifəyə dükkanda olan bütün malları yerləşdirmir. Bu azmış kimi, istehlakçı orada yerləşdirilən geyimin qiymətini soruşduqda, onu yalnız şəxsi ismarıç qutusuna göndərəcəyini deyir. Bu da istehlakçıları çox qıcıqlandırır. Sosial şəbəkələrdən satış platforması kimi istifadə edən subyektlərin həm də çatdırılma keyfiyyəti ilə bağlı problemləri var. Nədənsə yerli qeyri-ərzaq mallarının satışı ilə məşğul olan subyektlər Amazon, eBay, Trendyol kimi platformalar qurmurlar, heç buna cəhd də göstərmirlər. Yəqin ki, onların belə platformaların inzibati xərclərin nə qədər azaltmasından xəbərləri yoxdur. Sərt karantin rejimi dövründə onlayn sifariş və çatdırılma xidmətləri ilə bağlı ictimaiyyətin fikrini öyrənmək məqsədi ilə Media Təhlil Mərkəzi sorğu keçirib. Sorğu iştirakçılarının 38%-ı çatdırılma xidmətlərinin keyfiyyətindən razı olsalar da, 48%-ı sifarişlərinin bəzən vaxtında çatdırılmadığını bildiriblər. 14%-i isə sifarişlərin arzu olunan formada olmadığını deyib. Daha çox nə sifariş edirsiniz? Sualına cavab verənlərin cəmi 2% ərzaq, 19% yemək sifarişi, qalanları isə qeyri-ərzaq malları sifarişi verənlər olub. Bu da o deməkdir ki, Azərbaycanda ərzaq mallarının onlayn satış platformaları olsa da onlara tələbat çox azdır. Bu da yəqin ki, çatdırılma xidmətinin keyfiyyəti ilə bağlıdır. Bu arada bəzi aptek şəbəkələri dərman sifarişlərini bir gün sonra çatdırır və dərmanların belə gecikməklə çatdırılması məntiqə uyğun deyil. Bütün bunlara baxmayaraq, Azərbaycan Milli Bankının hesablamalarına görə 2020-ci ildə Azərbaycanda nəqdsiz ödənişlərin həcmi 34% artıb. Beləliklə, ölkədə karantin şəraitinin uzadılmasını arzu etməsək də, elektron ticarətin keyfiyyətinin artmasını arzu edək.